Salam mənim səhifəmi izləyən əziz xanımlar. Deməli, mən bugün toyuğun sinə ətindən, yəni filedən maraqlı bir qızartma eləyəcəm və istədim bunu da sizlərlə bölüşüm. Əgər bəyənsəm, sizə hazırlaya bilərsiniz. Öncədən dediyim ki, çox dadlı olur. Üzərinə duz əlavə edirəm. Zövqə görə kim nə qədər istəyir əlavə edə bilər. Qara biber əlavə edirəm. Bizim süfrəyə aid olan acılı biber sosu. Əlavə edirəm. Mən çox acılı xoşladığıma görə çox əlavə elədim, amma siz baxın. Yaxşı-yaxşı qarışdırıb qoyuram 1 saat soyuducuya. 2 qab götürürük. Deməli 3 qaşıq bir qabımıza, 2 qaşıq bir qabımıza un əlavə edirik. Hər ikisinin üzərinə nişasta əlavə edirik. Hərəsinə 1 qaşıq. Deməli mən bunu yumurta ilə də eləmişdim, bir dəfə paylaşmışdım. Yəni, amma bu tam fərqlidir. Daha xırt-xırt eləməsi üçün belə eləyirik. Çox az qabartma tozu əlavə edirik. Haradasa çay qaşığı. Bir çay qaşığı sirkə əlavə edirik. Bu qab sizi çaşdırmasın deyə bunu qoyuram bir qırağa. Deməli, bunun üzərinə su əlavə edirik. Suyun miqdarını yəni özünüz müəyyən edirsiniz. Nə duru, nə qat olmalıdır. Artıq sosumuz hazırdır. Qeyd edim ki, bu yumurta əvəzi olacaq. Necə ki, birinci yumurtaya batırırdıq, indi birinci buna batıracağıq. Çox ləzzətli olur. Yəni, mən özüm bir dəfə sınamışam. İkinci dəfə sizlərlə paylaşmaq istədim. Keçid alırıq digər qabımıza, hansı ki un və kraxmal əlavə etmişdik. Bunun üzərinə bildiyimiz yulaf əlavə edirik. 2 qaşıq edirəm mən, amma siz baxın, öz zövqünüzə uyğun edə bilərsiniz. Üzərinə 1 çay qaşığı qara biber, 1 çay qaşığı qırmızı biber. Mən acılı çox sevdiyimə görə biraz çox əlavə etdim. Siz baxın, öz zövqünüzə uyğun. Və 2 çay qaşığı duz əlavə edirik. 2 xörək qaşığı adi suxarı da əlavə etdim. Üzəri də hazırdır. Hansı ki sonda istifadə edəcəyik. Beləliklə bu da hazır. 1 saatımız tamam oldu. Toyuqlarımız hazırdır. Başlayaq. Birinci sosumuza batırırıq. Hamısına eyni qaydada davam edirik. Birinci sos, ikinci isə yulafımıza. Və beləliklə toyuqlarımız hazırdır. Yenidən qoyuruq soyuducuya 30 dəqiqə qalsın. Toyuqlarımızı qızardaq. Toyuqlarımız da demək olar ki hazırdır. Biraz da qızardım. Qeyd edim ki, xanımlar, əslində yulafı blenderdan əzmək lazımdır. Amma mən yəni, özüm belə istədiyimə görə belə elədim. Yəni, siz yulafı əzə də bilərsiniz, belə də elə bilərsiniz. Sadəcə olaraq belə bütöv elənə daha çox xırçıldadır. Ona görə belə istədim eləmək. Kartuşkalarımızı nazik uzun formada doğrayırıq. Üzərinə öz istəyinizə görə duz əlavə edirsiniz. Yəni, qədərini özünüz təyin edirsiniz. Xodunu çox vermirik, normal. Xodunu çox verəndə üstü qızarır, içi isə çiğ qalır. Kartoşkalarım da hazırdım. Mən özüm bu qədər çox qızardıram. Yəni, belə daha çox xoşuma gəlir. Kim istəsə, az qızartsın.